Məlum olduğu kimi, Amerika administrasiyası işğal altında olan Qarabağda həyata keçirilən mina təmizləmə proqramına xitam verilməsi ilə bağlı qərar qəbul edib. Bu hadisə öz növbəsində erməni lobbisi və Ermənistan tərəfindən hələ də böyük ajiotaj və şok effekti ilə qarşılanır. Amerikadakı Milli Erməni Komitəsi Amerikanın yardımının artırılması istiqamətində cəhdlərin nəticəsiz olduğunu bəyan edir. Komitə bildirir ki, Amerika Birləşmiş Ştatlarının 23 ştatından 75 kongresinin Ermənistana və Qarabağdakı separatçı rejimə maliyyə yardımının artırılması barədə çağırış edib. Xəbərə əsasən bu məqsədlə imzalanan məktub Amerika Birləşmiş Ştatlarının dövlət və xarici əməliyyatlar üzrə AD komitəsinə göndərilib. Amma bu istiqamətdə erməni tərəfinin addımları hansısa nəticə verməyib. Ermənistanda və xaricdəki ermənilərin fəaliyyəti belə işlər nəticəsiz qalıb. Erməni politoloq Suren Sərkisyan isə bildirir ki, əslində Trump administrasiyasının qərarı Azərbaycanın Amerika üçün daha ön planda yer aldığını göstərir. Sərkisyan sözlərinə görə xüsusən Amerika üçün strateji əhəmiyyətə malik olmayan ölkələrə xarici yardım verilməsi Trump administrasiyasının prioritetlərini artıq daxil deyil. Azərbaycan Vaşinqton üçün prioritet məsələyə çevrilib və təsadüfü deyil ki, 2018 və 2019-cu illərdə Amerika Birləşmiş Ştatları Azərbaycana təxminən 100 milyon dollar hərbi yardım edib. Sərkisyan Ermənistanın başnaziri Nikol Paşinyanın öz çıxışlarının birində Birləşmiş Ştatları tənqid etdiyini xatırladaraq deyib ki, Paşinyan həmin zaman çıxışında bildirib ki, hakimiyyət dəyişikliyindən sonra Vaşinqton Ermənistana 0 dərəcəsində dəstək nümayiş etdi. Erməni politoloq qeyd edib ki, bu cür bəyanatlarsa heç vaxt cavabsız qalmır. Daşnaqstun Bürosunun Siyasi Məsələlər Ofisinin rəhbəri Kirill Manoyan isə bildirib ki, qərar Amerika Birləşmiş Ştatlarının yekun qərarı deyil. Amerika bundan sonra da Azərbaycan və Ermənistana fərqli davranmaqda davam edəcək. Daha bir erməni politoloq Qacik Ambaryan da həyəcan təbili çalanlar sırasındadır. Stop. Kimsə səhv olaraq başa düşürsə və ya fövqəladə bir şey olmadığını iddia edirsə, o halda mən deyərdim ki, bu Ermənistan hakimiyyətinə siyasi mesaj və Trump tərəfindən Paşinyana vurulan bir zillədir. O qeyd edib ki, Ermənistanın başnaziri Amerikanın inqilabdan sonraki Ermənistana sıfır dəstək verdiyini də açıqlamışdı. Gülməli hal odur ki, cənab Paşinyan reallıqdan ayrı düşərək elə düşünür ki, rəsmi Vaşinqtonu tənqid etsə, o halda Trump ondan qorxacaq. Yoxsa öz kəndli çevirdiyi ilə cəmiyyəti çaşdıran Paşinyan Ağ Evdə və ya Dövlət Departamentində hakimiyyətə gəldikdən sonra İrəvana hansısa formada yardım göstərmək üçün xarici siyasət vektorunu dəyişdirməyən primitivlərin olduğunu mu düşünürdü? Maraqlıdır, öz ərazisində Rus hərbi bazasını saxlayan Paşinyan Vaşinqtondan daha nə gözləyirdi? Ekspert təhlilləri isə göstərir ki, əslində həm Amerika Birləşmiş Ştatları, həm də Rusiya yaxın tezlikdə digər məqamlarla yanaşı, Qarabağ məsələsi üzərindən də Ermənistana təzyiq rüsaqlarını işə sala bilər. Çünki digər hallarla müqayisədə Qarabağ kartı Nikol Paşinyanın iqtidarını daha qısa müddətdə sonunu gətirə bilər. Bunu Moskva və Vaşinqtonda da aydın bilirlər. Məhz bu səbəbdən istisna olunmur ki, Paşinyan yaxın tezlikdə Qarabağ kartı ilə sıxışdırılacaq. Belə ki, məlum olduğu kimi, bu günlərdə Amerika Birləşmiş Ştatları administrasiyası Ermənistan hakimiyyəti qarşısında hərbi kontingentinin Suriyadan geri çəkilməsi haqda tələb qoyub. Lakin Paşinyan bunu yerinə yetirmir. Eləcə də Rusiyanın istəklərinə zidd olaraq qərblə də yaxınlıq cəhdlərinə son qoymur. Bu da Amerika Birləşmiş Ştatlarının, eləcə də Rusiyanın Ermənistanla narazılığını daha da artırır. Hər halda hadisələrin inkişaf axarı Ermənistanın bundan sonra da təzyiq hədəfi olacağını deməyə əsas verir. Buna isə kifayət qədər zəif olan Ermənistanın tab gətirməsi sadəcə mümkün deyil. Təbii ki, hadisələrin bu səpkidə inkişafı mütləq mənada Qarabağ münaqişəsinin gedişinə də öz təsirini göstərəcək.